Ələkbəroğlu, Haftunu qəsəbə sakini. Bax, həyətimin yolu belə formda bağlayıblar. Prezidentin gəlişi ilə güya bunlar yolları abadlaşdırıb. Altı üstü bəzək, altı təzək formasında həyətimizdən çıxışı bağlayıb çəpərdə hörüblər. Qapı əvəzində çəpəri hörüblər. Sanatoriyanın giriş qapılarındadır. Abi, ərazim yerləşir. Evin kümünü də dəyişdirib, düzgün formada öz şifirlərimi aparıb, dəyişdiriblər. Amma başqa dəmir, konserva qutusundan olan dəmirləri vurublar. Bütün ev damır. Evim damır, pis gündədir. Altında da ki, su, iki gün bundan qabaq olan şeydə su necə lazımdır bizim ailəmizi pis günə qoyub. Bu deşiklərdən, bu hava çəkən kanalizasiya xətlərindən su axar. Budur. Bunların gördüyü, hemen göstərdiyim yerin ikinci tərəfi. Atot kubitləri gətirib, çəpəri örüblər evimin qapısı. Bu da su kanalizasiya xəddidir. Onun qabağı avrıb, turba küçədən qırıb, atıblar içəri. Su həyətdən axmır, həyətdə belə formada acınacaqlı bir vəziyyət alıb, evlərin içinə dolmuşdur o su. Evlərimin içi, fikir verin. Onun nəticəsində hansı günə düşmüşdür, indi quruyub. Budur. Başla. Əvvəlki vəziyyət burada, məsələn, su kanalizasiya xəddi 74-76-cı illərdə çəkilmiş xəddi kəsib atıblar. Buradan axan sular, qurun suların qabağı buradan keçirdi. Artıq zibil dolub tutub gedmir. Mənə deyirlər ki, çəpəri deş, çəpərin üstündən yol aç, asfalta qoy çıxsın. Xahiş edirəm, müvafiq orqanlar buna tədbir görürsünlər. Dövlətin vəsaiti bunlar nəyə görə belə mənimsəyib, talayırlar. Evimi kümün dəyişdiriblər bu formda. Mənim öz şifirlərimi xahiş edirəm, qaytarın dala. Çünki evin bütövlüklə damır, düzgün, harada hərə bir dəllal tapıb gətirib, iş gördürür. Evin üstün dəyişəndə düzgün mıxlar vurulmuyor, bütün ev sızılır. Evin içi yaşdır, bayaq çəkdiyim şəkildə də var. Bir daha xahiş edirəm, mənim obyekt, evimin materialını geri qaytarsınlar və yerinə qaytarsınlar. Rayon rəhbərliyinə müraciət eləmişəm, işçilərinə. Hərə deyir, qoq, prezident gəlsin, getsin. Ondan sonra baxarıq işə. Biz bu yolumu da bundan tutublar, güya biz təxribat aparaq dövlət əleyhinə. Amma biz dövlətimizi də sevirik, prezidentimizi də onun yolunda başımızı qoyarıq. Bunlar nə bizi dövlətə qarşı qaldırırlarsa onu deyə bilmərəm. Bir baxın, su buradan birazdan sonra evimin içinə dolacaq. Biraz bərk yağsa yağış.